Hər vaxtınız xeyir olsun. Sizə belə bir Renault Scenic təqdim edirəm. Yəni avtomobil ofisimizə yaxınlaşıb satışa çıxardırıq. İli 2006, motoru 1.9. Əsas bunların siz qarşınıza çıxanlar 1.5-lərdir, satışda olanlar da 1.5-lərdir. Ən çox bu isə 1.9-dur. Maşının yalnız və yalnız kosmetik işi var. Qutardı, getdi. Yalnız və yalnız kosmetik işi var. Motorudur, karobkasıdır, xadavoyudur, əladır. Yəni, əla. Karobkası da çox maraqlanırdı. Yəni, bunlardan satışa çıxardığında zəng edirlər ki, 5 skorusudur, yoxsa 6 skorusudur. Bax, 6 skorusudur. 6 və arxası ötürücü. 6 irəli, bir də geri. Salonu səliqəlidir. Rəngi ağdır, detalların bir çoxu Vesikraskadır. Yalnız və yalnız kosmetik işi var, qutardı getdi. Motoru səssiz işləyir, əla işləyir, karobkasında filan heç bir problemi yoxdur. Çaşka ferodosudur filan, hamısı əla vəziyyətdədir. Gördüyünüz xərcidir. Maşının qiyməti isə nə az, nə çox. 5500 manat. 5500 manat sahibidir, 300 manat olsa haqqıdır. Kreditlə harcısa bir 3000 manat etməklə bu maşını kreditlə əldə edə bilərsiniz. Əlaqə nömrəmiz səhifədə qeyd olunub, 055-227-0808, ofisimizdədir maşın 3-cü mikrofonda, gəlib baxa bilərsiniz.